zəngimiz var. Alo, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Adınızı çəkək mi? Çəkə də bilərsiniz. İlhamə xanımdır. İlhamə xanım. Tanıyırsınız mı Laləcər xanım? Laləcər xanımı hardan tanıyırsınız? Amin müəllim, mən Laləcər xanımı elə bir ki, oğlunun toyunda görmüşəm. Oğlunun toyu olub? Bəli, bəli. Bəs deyir, olmuyor. Toy olub. Yaxşı, mənim bir dəqiqə sakin olaq, problem deyil Mahir o. Yaxşı, bir söz soruşaq. Cavid haradadır? Cavid hal-hazırda həbsxanadadır. Niyə həbs olunub? Valla, Amin müəllim, mən bildiyim qədərilə ölüm hadisəsiydi. Adam qətlə yetirib? Bəli, bəli. 17 il eşitdik, düz söhbəti bu? 17 il yarım. Hətta 17 il yarım. Bəs deyirsiniz, 10 gündür görüşmüşəm. Deyən bir dəqiqə o mikrofonu, Allah eləməsin, bizi dəqiqə. Bax, qonşundur və deyə Cavidlə qonşuyam. Alo. Bəli, bəli. Xanım, salam eləkü. Bəli, Marizafam, əni, salam. Mənim oğlum kimi öldürüb ki, çatmadı mənə. Ay, Marizafam, mən bilmirəm kimi öldürür, yalan bilərəm. Amma faktisi budur ki, öldürür. İnanmaram, o şəhərdir, böhtandır. İstifadə eləməyin efirdən. Davam edirik, davam edirik. Bir dəqiqə, davam edirik. Şantaj eləmir, adam deyir bir ad da çəkdi. Deyir ki, onun oğlu həbs olunub. Sizin birinci reaksiyanız ayrı idi. Birinci reaksiyanız ayrı idi. Bəsdən Allahdız da bu. Adam nə deyir? Deyir, yalan deyir, bəs salam. İstifadə eləmə. İstifadə eləmə efirdən. Ay, amin məlim. Bu yaxınlarda bir dörd ayın söhbəsidir. Xoşqədən xanımın verilisinə Tavizdən bir qız gəlmişdi, Tavidin bacısı. Ata bir ana ayrıdılar. Yalan deyirlər, olmuyor. Hətta Xoşqədən xanım da bilmirdi ki, Tavid həbs olmub. Sonra onun turi şəkilini taxdı 2 gündən sonra. Göstərdi, dedi ki, sən qardaşın həbs xanadadır. Bu xanım çıxmışdır, həmin Xoşqədən xanımın verilisinə. Bu xanımı mən detonla götmüşdüm. Bir dəqiqə, çıxmışdır bu xanım defirə. Yox, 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 yox. Xoşqədən xanımın verilişinə çıxmamışdı. Zahun bəyin onları evləndirəndə verilişinə çıxmışdı. O verilişə çıxmışdı bu xanım, evlənəndə. Zahun bəyin verilişinə, Xoşqədən xanımın yox. Evlənəndə çıxmışdı. Bəli, bəli, bəli. Çağırmışlar, hə, Amin müəllim, bəli. Təşəkkür İlhamə xanım oldu. Təşəkkür, minnətdarım. Ver mənə mikrofonu, sən Allah. Sizin başdan əqiq problem istəyir. Yağ, niyə demirsən çıxmışdım evlənmə verilişinə? Deyirsən, xəbərim olmadı. Xəbərim olmadı, dedim, mən oğlunun toyunda da olmuşum. Ay, başvadın, çıxardın, birinci sabah, ay qardaş, çıxardın arxivləri, göstərin ki, birinci nə danışmışdı. Yəni, bu dərəcədə olmasın. Zahar doktor, nətər dedi? Deyirdi, xəbərim olmadı. Dedi, xəbərim olmadı. Sən gəldi mənə dedin. Mən razılıq vermədim, hələ mən də onun səsimi ağlatdırmışdım. Sən gəldi ki, oğlun oğda evlənim. Mən razı deyildim, razı. Geri toyda iştirak edib. Toyda iştirak edib. İndi deyir, mən razı deyildim. Mən bayaqlarım siz deyəndə düzdür, xarş elədi efir rejistorumuz, Mahir səs bağlamışdı. İndi bağlamağa ehtiyac yoxdur. Yəni o evlilik verilişi idi, illər əvvəl olmuşdu, orada da çıxıb. Gedib iştirak edib, deyir indi belə-belə. Amma bir söz deyim, o ki, qonşu deyir ki, rəqəm deyir ki, nə qədər, deməli, mərkəmə olub və o şey iş kəsiblər ki, 17 il yarın. Yəni ki, indi olmuyor, bu şey iş kəsilib, mərkəmə olub, iş kəsilib. 10 gündən qabaq nə tərə ola bilər? Məsələ var, bir qız da var sənin yanında, düzdür. Bir qız var da sənin yanında. Bir qız var. Qız götürüm, sağ evindən saxlamamsan? Götürmüşəm, qaytarım, vermişəm. Sən öz oğluna baxdın, götürsən, sağ evindən saxlamamsan. Başqa uşağı niyə götürsən? Qardaş, bunlar düşünür ki, bunlar düşünür ki, uşaq evindən götürəcək, ona ev veriləcək. Bunlar da gelib orada yaşayacaq. Oğlanların oğlu ola niyə götürmüşdün? Üç oğlunu olanda sən uşaq evindən zəng eləyiblər ki, uşaq evindən uşaq götürüb. Və deyirəm, götmüşəm ki, bacılaşın yandı. Allah, siz danışın sən Allah, danışın. Mən daha söz tapıram, deməyə. Oğlanlarına baxmır. Oğlanları verir uşaq evinə. Uşaq ola böyüyü təbii ki. Burada bir taktika psixoloji statusunu yoxlanmaq lazımdır. Burada o bilir ki, dövlət ona da ev verəcək. Allahın dostum, belə bir yaxşı mənədə. Bir dəqiqə mikrofon açıqdır. Yaxşı mənada da deyirik, bunu hamımız, ürəyimizi, əlimizi, vicdanımıza qoyub deyirik. Gürcistanda uşaq evində çıxır, uşaq evindən uşaq çıxır. Bax, o statistikanı o vaxtı süjet hazırlamışdım, bilmişdim. 30 yaşından sonra baxırlar, sonra bəlkə ev verirlər. 18 yaşı tamam olan kimi, əgər ata-ana sahib çıxmırsa, dövlət uşağa ev verir. Bilirsiniz, bu nə gözəl addımdır? Bu gözəl addımdır.
Qovuda tikilib, qalada tikilib. Bax, mən biri də gəlmişdi bizə, dedi, çox razıyam. Məktəb bitirən kimi internat evini, uşaq evini. Mənə ev verdi dövlət. Bizdə yadınızda da bağ idi, o xəstə zadı. Verilişə çıxmışdı evlənmə, sonra arvad boşanmışdı. Bəli. Ona da hökumət ona ev verilmişdi. Daha bu hökumət neyinəsin sizin üçün? İndi sadəcə bu xanım deyib, o uşağı da ev veriləcək. O adına götürüb, neçə il baxdın ona? İndi detalları öyrənəcəm özüm, söz yox. İl yarım. Niyə baxa bilmədin? Öyrəndim ki, atası ermənidir, ona göre qaytardım yerine. Əşyax inandırıcı deyir. Ya. Onu size kimdir de öyrəndi? Orada bir dəqiqə, orada sirdir. Orada kimin atası kimdir, anası kimdir, nəsli kimdir, o bilinə bilməz. Yani bilinə bilməz. Laləzər xanım, mən sizə inanmadım çox şeylər. Amil mənim. Ya. Üç evləniniz var sizin. Gördünüz Amil müəllim, gördünüz. Əmir bəy deyirdi elə, əvvəldən deyirdi. Yaxşı sən Allah, yaxşı əsəbləşdi. Boş yerə. Qoşun xatirə ilə bağlı, danışmıram bu mövzu ilə bağlı. Danışmıram mən bu mövzu ilə bağlı. Saxlayıram bu mövzunu, gedin şikayət edin. Buradan bura, elə bilirlər ki, bura gəldilər və salam. Oğlu çıxır bacısını axtarır, bu gedir uşaq evindən uşaq götürüb. Obsunu orada atıblar. Ailəm dəyib, düz deyib, Brazilya üçün olsun. Ev məsələsi var, dövlətin dediyi var. Bu evi ələ keçirmək istəyirlər, bacı da bu da. Bəli, o qızı da götürüb saxlayıb, baxa bilmir. Deyib, baxardın, ev verəcək də dövlət, sağ olsun ev verəcək. Amir müəllim, deyir 10 gündür görmüşəm. Xanım, deyir siz 10 gündür görmüşsünüz oğlunuzu. Subut elə. Əsləcə. Fərhanı da görmüşəm, YouTube-də. Hə. Qalın pazarı görmüşdürlər, yaxın. Bəs o kimdir, niyə dedin? Bəs sizə deyirlər ki, siz həbs olun uşaqlar. Deyir ki, Yusif gəlmişdi, mənlə görüşdü ki, narahat olma, problemlərim var, həll elə. İndi deyir ki, o kimdir, deyir ki, Cavidi... Deyir, efirdə mikrofonun alınca məlumə, deyir, o bir oğlanlarıma dedim, bu kimdir, sözə baxıq. Görür, ana oğlu tanımır, lap gəldi, ana oğlu tanımır, ha kişinin oğlu. Ana tanım, analarımız gözümüzdən tanıyır, bu kimdir? İyindən. Gözümüzdən tanıyır, ki, mənim oğlum yoxsa yox. Uzaqdan gələndə mən deyirəm ki, rövnəkdir. Yerişindən bilir ki, gələn oğuldur. Uzaqdan gələndə deyirəm, ay Allah, rövnək gəlir. Allah hamd olsun, oğlun adı rövnəkdir. Nə bir şəhət qolmuşsan, pullu adam olacaq o böyüyəndə. O rövnək adları pullu adamlarda olur. Yəni gələcəkdə o da, hansı bir şirkətdə? Yəni deməyim odur ki, burada çox yalanlar var. Və bu xanım, belə adətən, bu xanıma aid eləmirəm, amma belə adətən olur, biz biraz dərinliyə gedəndə görürük, cavan vaxtı cavanlıq eləyirlər, bəyli xanımlı ha. Canlı sulu. Hə, sonra yaşlananda, yenə bu yetim xatirə, analı atalı yetimi, anası da olsa yetim deyirəm, bağışlasın. Yəni, bu yazıq yenə hər şey etiraf eləyir ki, mən düz doları eşitmədim, başa düşdün, bu qızı mən niyə çox istəyirəm o tərəfdən. Adam hər şeyi etiraf eləyir. Bir dənə o demədi ki, yox. Amma bir dənə mən onda bir yalan subut eləyə bilmədim.